İspanyada 5000 tamaşaçının katıldığı bir sınav konserti təşkil edilib. Ölkə TV xarici media istinadla verdiği xəbərə görə, səhnədə Lord of Lesbian qrupu çıxış edib. Tədbir Barcelona'da təşkil olunub. Bəzi vacib profilaktik tədbirlərə əməl edilməyib. Məsələn, tamaşaçılar arasında peyvənd vurdurmayanlar da olub. Bundan əlavə, sosial məsafəyə də məhəl qoyulmuyor. Buna baxmayaraq, konsertin keçirildiyi xəstəliyin yayılması üçün bir ocağa çevrilmiyor. Tədbirə qatılan 5000 nəfər arasında yalnız 6 nəfərə xəstəlik diagnozu qoyulub. Qalanların hamısı üçün negatif test verib. Eyni zamanda həkimlər bu tamaşaçıların konsertə gəlmədən əvvəl yoluxduqlarını güman edirlər. Beləliklə, xəstəlik sınağı uğurla başa çatıb. Kütləvi tədbirlərin çətin bir epidemioloji vəziyyətdə də həyata keçirilə biləcəyi ortaya çıxıb. 2 metr qaydasına riayət etməyə ehtiyac yoxdur. Bununla birlikdə unutmamalı olduğumuz 3 vacib addım var. Oradakı tamaşaçıların hamısının test verilməsi, müdafiə vasitələrindən istifadəsi, otaqlarda havalandırma yaxşılaşdırılması.